Bakıda ana və körpəsi itkin düşüb. Xətai rayonu Mingəçevir küçəsində yaşayan 1993-cü il təvəllüdlü Məmmədova 5 yaşlı oğlu Ömərlə birgə itkin düşüb. Polisə müraciət edən qadının ailəsi onun sentyabrın 11-də evdən çıxaraq naməlum istiqamətə getdiyini bildiriblər. Bildirilir ki, həyat yoldaşından ayrılandan sonra atasının evində yaşayan Məmmədova və övladının axtarışları həyata keçirilir.